Boks üzrə Azərbaycan milli komandası dünya çempionatlarında medalların əyarına görə tarixinin ən yaxşı nəticəsinə imza atıb. Yığmamız buna Qazaxstanın Almatı şəhərində başa çatan mundialdan ayrı olub. Belə ki, müstəqil ölçə kimi qatıldığımız yarışlarda millimiz ilk dəfə 2 qızıl və 1 bir bürünc medal qazanmaqla yeni rekordu müəyyənləşdirib. Millimiz bu nəticə ilə mötəbər yarışda ilk dəfə komanda hesabında ilk üçlüyə daxil olub. Buna kimi isə komandamızın ən yüksək göstəricisi 2011-ci ildə Bakıda təşkil olunan çempionatda sahib olduğumuz 1 qızıl və 1 gümüş medal idi. Bu Bu sətagaç 3 medal qazandığımız 2003 və 2005-ci illərdəki yarışdan üstün sayılırdı. Almatıda yeni rekordla yanaşı, medalların sayına görə rekordumuz da təkrarlanıb. Həmçinin Azərbaycan boks tarixində yeni səhifə də açılıb. Belə ki, Məhəmməd Rəsulməcidov 2 qat dünya çempionumuz olan yeganə idmançıya seçilib. Ona kimi isə bu uğura Ağası Məmmədov sevinmişdi. Qazaxıstanda Cavit Şələbiyev də fəxri kürsünün ən yüksək pilləsinə qalxıb